Minsk yırtığı dizin əsas komponenti olan Minskin zədələnməsi və nəticədə onun qığırdağının öz oxundan çıxması nəticəsində yaranır. Minsk yırtığının müalicəsi heç də həmişə cərrahi müalicə deyil. Çünki diz oynağını yaradan komponentlər but sümüyü, baldır və qamış sümüyü öz yerinə qaytarıldıqdan sonra həmin Minsk yırtığının da müalicəsi müasir müalicə üsulu olan osteopatiya və proloterapiya ilə çox uğurlu, əməliyyatsız və heç bir fəsadlarsız müalicə olunur.